Çəkmə. Səni tapdığım üçün valla çox şanslıyam. Hələ mən xəstələnəndə qrip olduğum üçün ağlayan ilk insan sənsən. Mən də ağladacaqsan indi. Mən travmalıyam. Bir xəstəxanada. Ağladı, mənim gözüm doldu. İndi mən ağlasam başlayacaq məni danlamağa. Sən uşağa ziyan eləyirsən deyə. Dünəndən o qədər əziyyət çəkib, o qədər əziyyət çəkib, Allahın olsun. Elə yazığım gəldi. Saatlarla xəstəxananın çölündə, soyuqda, yuxusuz, ac, küçələrdə o dərman, bu xəstəxana, ora qaç, bura qaç. Sən çox yaxşı insansan. İnsan insana hansı gündə lazımdır? Xoş gündə olsun, nə qədər dost, nə qədər tanış, nə qədər.